Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbər bələdçisi YouTube kanalından hər birinizi salamlayıram. Zəhmət olmasa videonu maksimum bəyənin ki, erməni şərəfsizləri hər gün kanalımıza şikayət və spam ata bilməsinlər. Sizlərdən xahişimiz hər kəs dəstək olsun və yorumlarda da Qarabağ Azərbaycandır yazın. İrəvanın mərkəzində Azadlıq Meydanında Milli Təhlükəsizlik Xidmətinin sabiq rəhbəri, müxalif şərəf duyuran blokunun deputatı Artur Vanitsyanın çağırışı ilə aksiya keçirilib. Kanal Az xəbər verir ki, iştirakçıların oturaq aksiyaya və çadır qurmağa cəhd etməsi ilə toqquşmalar başlayıb. Polis onlara çadır qurmağa və avtomobil yollarını bağlamağa imkan verməyib. Erməni mediası aksiya iştirakçılarının zorla çıxarıldığı, Vanitsyanın 5 tərəfdarının həbs edildiyini yazıb. Qeyd edək ki, aksiya Qarabağ naminə keçirilirmiş. Qarabağda Rusiya sülh məramlılarının məsuliyyəti zonasında atəşkəs rejiminin pozulması halı qeydə alınıb. Kanal Az xəbər verir ki, bu barədə Rusiya Federasiyasının Müdafiə Nazirliyindən məlumat verilib. Atəşkəsin Ermənistan tərəfindən pozulduğu bildirilib. İnsident nəticəsində insan itkisinin olmadığı qeyd edilib. ABŞ və müttəfiqləri Rusiyanı təcrid etmək və zəiflətmək üçün uzun müddətli strategiya planlaşdırırlar. Kanal Az xəbər verir ki, bu barədə Washington Post qəzeti məlumat yayıb. ABŞ administrasiyası və onun Avropalı müttəfiqləri artıq Rusiya ilə birgə yaşamağa və əməkdaşlıq etməyə çalışmırlar. Əksinə, onu təcrid etmək və zəiflətmək üçün fəal şəkildə çalışırlar. Onlar tamamilə fərqli dünya üçün planlar qurmağa başlayıblar, nəşr bildirib. Nəşrin yazdığına görə, NATO və Avropa Birliyi, eləcə də Dövlət Departamenti, Pentagon və digər ABŞ strukturları doktrinaları müdafiə və maliyyədən tutmuş ticarət və beynəlxalq diplomatiyaya qədər Qərbi Moskva ilə münasibətlərinin faktiki olaraq bütün aspektlərini nəzərdən keçirir. Girovların MDB ölkələrindən birinin vətəndaşları olduğu deyilir. Ehtimal edilir ki, onların arasında azərbaycanlılar da var. Rusiya xüsusi təyinatlıları Mariupoldakı məscidlərdən birində Ukrayna Milli Batalyonları tərəfindən saxlanılan girovları xilas ediblər. Bunu Rusiya Müdafiə Nazirliyinin rəsmi nümayəndəsi general-mayor İqor Konashenkov deyib. Ehtimala görə söhbət Sultan Süleyman və Roxolananın şərəfinə tikilmiş məsciddən gedir. Xüsusi əməliyyat Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğanın müraciətindən sonra edilib. Xüsusi əməliyyat Primorski rayonunda keçirilib. Nəticədə məsciddəki girovlar sərbəst buraxılıb. Xarici muzlular da daxil olmaqla 29 silahlı məhv edilib. Girovların MDB ölkələrindən birinin vətəndaşları olduğu məlum olub. Onlar sərbəst buraxılaraq təhlükəsiz yerə aparılıb. Onların arasında azərbaycanlıların da ola biləcəyi ehtimal edilir. Çünki hələ mart ayında sözü gedən məsciddə azərbaycanlıların da girov kimi saxlanıldığı barədə xəbərlər vardı. Aprelin 14-də Rəcəb Tayyip Erdoğanın yaxın vaxtlarda Rusiya və Ukrayna prezidentləri Vladimir Putin və Vladimir Zelenski ilə telefon danışığı aparacağı bildirilmişdi. Türkiyənin Xarici İşlər Naziri Mövlüt Çavuşoğlu'nun dediyi kimi Rusiya ilə Ukrayna arasında danışıqlarda hava dəyişib. Eyni zamanda o, ümidini itirməməyə çağırıb və atəşkəs və samit görüşünün təşkili üçün diplomatik səyləri davam etdirəcəyinə söz verib. Mariupolda 15 oktyabr 2007-ci ildə Türkiyənin yüksək vəzifəli şəxslərinin iştirakı ilə Sultan Süleyman və Roxolananın şərəfinə Mariupol Məscidi və eyni adlı İslam Mədəniyyət Mərkəzinin açılışı olmuşdu. Məscid Mariupolun mərkəzi bazarının direktoru Salih Cihanın və şəhərin Azərbaycan icmasının digər üzvlərinin maliyyəsi ilə inşa olunub. Məlumat üçün deyək ki, məscidin tikintisindən sonra Ukrayna tərəfi üzərində vurulmuş lövhəyə etiraz etmişdi. Lövhə üzərindəki mətnən Roxolananın rus mənşəli olması haqda yazılanlar Ukraynanı təmin etməmişdi. Ukraynanın Türkiyədəki səfirliyinin xahişi ilə lövhə dəyişdirilmişdi. Qeyd edək ki, Avropada Roxolana kimi tanınan Xürrəm Sultan əvvəlcə Sultan Süleymanın kənizi, sonra isə həyat yoldaşı olub. Osmanlı İmperiyasının qərarlarında böyük rol oynayan Xürrəm Sultanın milli kökləri ilə bağlı mübahisələr hələ də davam edir. Hazırda onun əsl adı və milli kökləri dəqiq bilinmir. Amma ümumən qəbul edilən versiyaya görə Xürrəm Sultan hazırda Ukraynanın İvano-Frankovsk vilayətində yerləşən Rogatin şəhərində pravoslav keşişin ailəsində dünyaya göz açıb. Əsl adı Anastasiya Gavrilovna Lisovskaya kimi qəbul olunur.
15 yaşının tamamında qız Kırım Tatarlarına əsir düşüb, bir neçə dəfə kəniz kimi satıldıqdan sonra Osmanlı Sultanının hərəmxanasına sürüşüb. Sonradan Sultan Süleyman onunla ailə qurub və Xürrəm Sultan Osmanlı İmperiyası üçün verdiyi vacib qərarlarla tarixə düşüb. Xürrəm Sultan həmçinin 2. Sultan Səlimin anası olub. Zelenski Donbasdakı döyüşlərin bütün müharibənin taleyinə təsir edəcəyini deyib. Ukrayna Rusiya ilə müharibəyə son qoymaq üçün ölkənin şərqindəki ərazilərdən imtina etmək niyyətində deyil. Alp.az xəbər verir ki, bunu Ukrayna Prezidenti Volodymyr Zelenski CNN-ə müsahibəsində deyib. Donbasdakı döyüşlər bütün müharibənin taleyinə təsir göstərə bilər. Rusiyanın Donbasdan sonra Kiyevə hücum etməyəcəyinə dair heç bir zəmanət yoxdur. Mən Rusiya hərbiçilərinə və Rusiya rəhbərliyinə inanmıram. Onların Donbası ələ keçirməsi bundan sonra dayanacaqları demək deyil. Əksinə, bu halda Kiyevə daha çox yaxınlaşacaqlar, o bildirib. Rusiya sülh məramlı qüvvələri Xankəndi və ətraf bölgədə separatçı terrorçulara yeni təhlükəsizlik mexanizmləri yaratmağa yardım göstərirmiş. Azərbaycan-Ermənistan sülh danışıqlarını pozmağa çalışan Kreml rəsmi Bakı ilə imzaladığı ikitərəfli və üçtərəfli anlaşmalara zidd planlar üzərindən göstərdiyi fəaliyyətə məntiqli izahat verməyə borcludur. Erməni toplumu parçalanmış vəziyyətə düşüb. İndi bu müasir sivilizasiyadan uzaq toplumun daxilində kəskin qarşıdurma mövcuddur. Və belə bir kəsin qarşıdurmanın yekun nəticələri erməni toplumunun Cənubi Qafqazda mövcud olub-olmayacağı ilə bəzi suallara cavab tapmaqda yardımcı ola bilər. Erməni toplumu daxilindəki mübarizənin əsas prinsiplərini isə məhz Başnazir Nikol Paşinyanın Rusiyanı hədəf alan erməni xalqını qurbanlıq qoyun statusundan çıxartmağa çalışırıq açıqlamasından qaynaqlanan tezislər müəyyən edir. Yəni, erməni toplumu konkret seçim qarşısında qalıb. Bundan sonra ya Artsakh xəyalından bir dəfəlik imtina edəcək, Azərbaycan və Türkiyə ilə münasibətlərini normallaşdıracaq, Rusiyanın imperialist maraqlarının girovluğundan xilas olub, inkişaf mərhələsinə keçmək şansı qazanacaq. Ya da Artsakh xəyalına davam edərək, Rusiyanın mənafilərində alətə çevrilməklə öz gələcək taleyini böyük təhlükə altına atmış olacaq. Hazırda Başnazir Nikol Paşinyanın yürütdüyü siyasi ideoloji xətt məhz birinci variant üzrə Ermənistanın xilas edilməsinə yönəldilib. Halbuki Paşinyan hakimiyyəti olduqca ciddi müqavimət düşərgəsi ilə qarşı-qarşıya da qalıb. Rusiya və Kremlin Ermənistandakı revanşist dəstəkçiləri Paşinyan hakimiyyətinə ölkəni normal inkişaf mərhələsinə keçirəcək addımlar atmaq şansı tanımaq niyyətindən uzaqdırlar. Rusiya Prezidenti Vladimir Putinin mətbuat katibi Dmitri Peskovun açıqlaması da bunu təsdiqləyir. Belə ki, Peskov bildirib ki, Ermənistan Başnazirinin Rusiyaya rəsmi səfəri hazırki beynəlxalq vəziyyətdə xüsusi əhəmiyyət kəsb edən hadisədir. Yəni, Kremldə erməni başnazirə Rusiyanı Cənubi Qafqazdan sıxışdıra biləcək addımların atılmasından imtina etməsi üçün sərt təzyiqlər göstəriləcəyinə eyham vurulur. Çünki Paşinyan hakimiyyətinin Azərbaycan-Ermənistan sülh sazişi hazırlanması prosesində Qərbin vasitəçiliyinə və ikitərəfli təmaslara üstünlük verməsi Rusiyanı regionda oyundan kənar vəziyyətə sala bilər. Əslində, rəsmi rəvan ilk dəfədir ki, bu qədər açıq şəkildə Rusiyanın erməni separatizminin dəstəklənməsi üzərində qurulan regional siyasətinə qarşı çıxır. Ermənistan parlamentinin sədri Alen Simonyan danışıqların indiki mərhələsində Dağlıq Qarabağ Respublikası ifadəsindən istifadəni məqsədə uyğun hesab etmədiyini bildirir. Öz müqəddəratını təyin etmək hüququnun Artsakh xalqının işi olduğunu deyir. Ermənistan isə Azərbaycana qarşı ərazi iddialarının olmadığını vurğulayır. Ermənistan Başnaziri Nikol Paşinyan daha da irəli gedərək Artsakh mövzusunun rəsmi İrəvan üçün ərazi deyil, hüquqi məsələ olduğunu qabardı. Ardınca isə Ermənistanın bu məsələdə mövqeyini ənənəvi mövqeydən uzaqlaşmayacağı təqdirdə savaşın qaçılmaz olacağına eyham vurur. Və yeni savaşın başlayacağı haldasa Ermənistanın qərb siyasi dairələrindən hər hansı dəstək ala bilməyəcəyi barədə xəbərdarlıq edir. Nəhayət, Ermənistan parlamentinin keçmiş deputatı Hrant Xaçaturyan daha bir önəmli məqamın üstünü açıb. O bildirib ki, Ermənistanın sabiq prezidenti Levon Terpetrasyan qapalı toplantıda Qarabağın artıq itirildiyini deyib. Levon Terpetrasyan dedi ki, biz kimi Qarabağı əlimizdə saxlaya bilək və bütün bunlar 30 illik separatizm fəaliyyətinin iflasa uğramaq üzrə olduğunu göstərir. Belə anlaşılır ki, indi Artsakh problemi yalnız Rusiyaya Rus sülh məramlıların müvəqqəti dislokasiya olunduğu Xankəndi və ətraf bölgədə olan Arayk Arutyunyanın separatçı terrorçu dəstəsinə Ermənistanda Kreml tərəfindən idarə olunan revanşist düşərgəyə lazımdır.
Ona görə də məhz bu sadalananlar Artsax probleminin mövcudluğunu qorumağa cəhd göstərirlər və artıq kəskin qarşı durma istiqamətində müəyyən addımlar atmağa da çalışırlar. Ermənistanda revanşist düşərgə Kremlin sifarişləri ilə Paşinyan hakimiyyətinə qarşı çevriliş planları qurmağa başlayıblar. Bu düşərgənin təmsilçiləri ölkədə gərginliyi artıraraq vəziyyətin nəzarətdən çıxarılmasına can atırlar. Rusiya ünümlü revanşistlərin izirlərindən olan Artur Vanitsyan erməni toplumunu Artsax uğrunda həlledici mübarizəyə çağıraraq Paşinyan hakimiyyətini xəyanətdə suçlayır. Onun fikrincə, Paşinyan hakimiyyəti Artsaxın itirilməsi ilə artıq barışıb və Qarabağın Azərbaycana təhvil verilməsinə hazırlaşır. Paşinyan hakimiyyəti və Arayk Arutyunyanın separatçı terrorçu dəstələri arasında münasibətlər isə artıq açıq düşmənçilik mərhələsinə keçib. Arayk Arutyunyan bildirib ki, Paşinyan hakimiyyəti Artsaxın təhlükəsizliyinə qarant rolunu oynamaqdan imtina edib. Ona görə də özünü təqdim etmə hüquqlarımız uğrunda özümüz sona qədər mübarizə aparmaq qərarına gəlmişik. Ancaq Arayk Arutyunyan bəzi siyasi səhvlərə də yol verib.